Salam əziz müəllimlər, hər vaxtınız xeyirli olsun. Bu günləri sizlərə ibtidai sinif müəllimləri üçün mühakimədə ən çətin, ən çaşdırıcı tiplərin asan təlinə baxacağıq. Mütləq fikirlərinizi bizimlə bölüşün. Aydın oldu mu? Çətinliyiniz qaldı mı? Kanala abunə olun ki, daha çox bu formada videoları görəsiniz deyə. İndi mən sizə mühakimədə bir var bizdən soruşurlar, ən böyüğünün, ən çoxunun, bunlar asandır. Ən böyüğü, məsələn, bir neçə ədədin cəmini verirlər bizə. Deyir, ən böyüğünün ən çoxunu tap. Burada digərlərini ən az götürürük. Bir də var ki, ən kiçiyinin ən azını soruşursa, digərlərini ən böyük götürürük. Burada problem yoxdur. Böyükləri soruşanda digərlərini kiçik götürürük, kiçikləri soruşanda digərlərini böyük götürürük. İndi, burada mənim sizə öyrədəcəyim hissə isə, görün necədir. Qayda şəklində yazın bura. Bir neçə ədədin cəmini verilib. Bir neçədən cəmini verilib. Bu ədədlərdən ən böyüğünün ən böyük, ən azını, bax fikir verin, ən azını, yəni böyüklər içərisində ən azını, yəni böyüğün qiyməti ən az neçə ola bilər azını və ya ən kiçiyinin ən çoxunu, elə bir tərsinə, ən böyüğün ən azı, ən kiçiyinin ən çoxunu soruşsa, baxın, ədədləri ən yaxın götürəcəyik. İndi bunun üzərində tam aydın olacaq. Nə demək istəyirəm? Birazdan tam başa düşəcəksiniz. Qaydanı yazdıq. Bir ən böyüğünün ən azını, ən kiçiyinin ən çoxunu soruşsa, ədədləri ən yaxın götürəcəyik. Məsələn, belə bir nümunə deyim. Diqqət edin, qulaq asırsınız. Bizə deyir ki, 4 natural ədədin cəmi 161 olarsa, bu ədədlərdən ən böyüğü ən az neçə olar? Ən böyüğü ən az neçə olar? Belə bir qaydadır ki, ən böyüğün ən azını soruşsa, ədədlər ən yaxın olmalıdır. Ən yaxın ədədlər bərabər ədədlərdir. Çünki burada müxtəlif söz deyil, 4 natural ədədin cəmi deyil. Yaxın ədədlər bərabər ədədlərdir. X. Bax, diqqət edin, qalsın. Bərabərdir. 161-ə. 4x bərabərdir 161-ə. X bərabərdir 161-i 4-ə bölündə 40, qalıb 1. Deməli, x oldu 40. X-ə yerinə yazan 40. Deməli, hər bir ədədimiz 40 imiş. Qalıbımız nə qalmışdır? 1 qalmışdır. Qalıbı yadırsaq, deyin ki, arxadan başlayıb əlavə edəyəcək. Burada qalıb 1 qaldığı üçün, qalıb 1 əlavə elədim və salam. Deməli, belə çıxır ki, ən böyüğünün ən azının qiyməti olacaq 41. Mənim 1-dən qalıq 2 qalsa, onlara da deyəcəm. İndi baxaq, ədədləri bərabər götürdük, bu formada yazdım. İndi məsələn, belə birini deyirəm, bunları silirəm. Bax, gör necə bir şey göstərəcəm. Buradan 161-i silək, yerinə yazan bu səfər 162. Yenə eyni şərtdir. Yenə başlayıram ədədləri, götürürəm bu formada. X, eyni şərtdə X. Ən yaxın ədədlər götürdüm. Bərabərdir 162-yə. 4X bərabərdir 162. X bərabərdir 162-ni 4-ə bölündə 40. Qalıq 2.
İndi. Yine x'imiz 40 olduğu için yazıram yerine 40. 40. 40. 40. Qalıq 2 qalıb, değil mi? Normalda bunların müxtəlif olsaydı, qalığı parçalayıb gəlməliydik. Amma 2 qalıq qaldığı için bura plus 2 gəlirəm. Sən deyə bilərsən ki, Hafiz müəllim, olmaz ki elə qalığı, elə bir ədədənim oldu 40, 40, 40, axırıncı yazdım 42. Sən deyirsən, olmaz ki belə 40, 40, 41, 41 yazaq, qalıqları bir-bir parçaladım. Ən böyüyü ən az 41, ən böyüyü ən az 42. Hansı olacaq cavab? Təbii ki 42 olacaq. Niyə? Çünki burada ən böyük yoxdur. 41 ən böyük deyil, axı ona bərabər bir dənə ədəd var. Deməli burada düzgün deyil. Ən böyük olması üçün digərlərindən fərqlənməlidir. Mən də fərqləndirmək üçün məcbur qalıb qalığı yenə bura qoydum. Hər zaman qalığı axırıncaya qoyacağıq. Bax indi diqqətə qoyas. Bu səfər belə bir deyirəm. Bu səbəb, sizə indi deyirəm ki, 160, məsələn, 3 olsun. Yenə eyni misaldır, diqqət edin qulağa sıxsın, mənə yenə eyni misaldır, baxın. X, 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 X. Bunların cəmləri nəyə bərabərdir? 163-ə. 4X bərabərdir 163, X bərabər 40, qalıq qaldı 3. Düzdür mü? Bəli. Afar yerine koysam olacak 40, 40, 40, 40. Fikir verin indi. Bunlar oldu 40, 40, 40, 40. Düz değil mi? Bize lazım olan misal bu. 4 natural ədədin cəmi 163 olarsa bu ədədlerden en büyüğü en az neçə olar? Ədədlerim oldu 40, 40, 40, 40. Qalıq 3 qalıb ha. Bayağı ki məntiqə gördüysem mən 3'ü bura gəlir. Xeyir. Çünki mən 43'dan bunu 3 gəlsəm olacaq 43. Daha kiçiyə də göstərə bilərəm sənə. Baxın, gör necə eləyəcəm. Qalıq 3 qalmayıb, birini bura qoyacağım, ikisini bura qoyacağım. Ədədlər 40, 40, 41, 42 olacaq. Cavabımız olacaq 42. Müəllim, bayaq da 42 olduğu da olsun da, deməli yadda saxlayırsan ki, qalığı parçalayırsan, görürsən, ən böyük var mı? Var. Digərlərindən böyükdür. Ən böyüyün ən az qiyməti bu oldu. Müəllim, 43 dolar, axı mən ən az deyirəm. Ən böyüyün, sən 43 tapsan, mən 42 tapmışam. Deməli, mənim dediyim daha düzgündür. Deyirəm ki, ən böyüyün ən azı. Ən az neçə olacaq? Böyüklərin içərisində ən az 42 ola bilər. Bu da belə. İndi, indi. Bu sualdan başqa birini deyirəm. Diqqət edən qulaqsın. Bu səfər belə deyirəm. Bu səfər müxtəlif deyirəm. 4 müxtəlif. Natural ədədin cəmi 183 olarsa bu ədədlərdən ən böyüyü ən az neçə olar. Ən böyük, ən az neçə olar. Hə, indi müxtəlif ədədlər isə bunlar bir-birinə yaxın olmalıdır. Qaydamız belə idi ki, yaxın. Yaxın ədədlər ardıcıl. Eyni götürə bilmədiyimə görə x plus 2, x plus 3, 4 ədəddən söhbət getdiyi üçün. Cəmləri müxtəlif deyəndə o zaman yadda saxlayasın ki, ədədləri ardıcıl götürəcəksən bu şərtdə. Müxtəlif deməsə ədədləri bərabər götürə bilərsən. Cəmləri 183-dür. 4x plus 6 bərabər 183. 4x bərabərdir 177-yə. X bərabərdir 44. Görüm, düzü böldüm. 44-ü böləndə 160, 170 aldı. Bəli, qalıb qalacaq 1 qaldı. 4x plus 6 bərabər oldu 183-ə, 4x bərabər 177, x bərabər 44, qalıb qaldı 1. Deməli, buradan indi diqqət edən qulasın mənə. 44x oldu 44. 44-ü qoydum yerinə. X-in üzərinə bir gələndə 45,
Üzərinə bir gəldim 46, üzərinə bir gəldim 47. Oldu mu? Oldu. İndi buradan qalıb bir qalıba. Qalıbı təbii ki arxadan gələcəyik. Olacaq neçə? 48. Mənim birdən qalığı 2 qalsaydı, ədəd elə bir 183 yox, burada 184 olsaydı, ədədlərim olacaqdı belə 44, 45, 46, 47. Qalığımız 2 qaldığı üçün arxadan birini bura qoyarsam, birini bura. Həqiqətən də 44, 45, 47, 48 olacaqdı. Məndən də şərtdə soruşur ki, ən böyüyü ən az və müxtəlif. Müxtəliflərimi? Bəli, ən böyüyün ən az qiyməti olacaqdı 48. Qalığı arxadan başlayıb parçalaya-parçalaya gedəcəksən. Amma parçalayana fikir vermək lazımdır ki, müxtəlif şərti pozulmasın. Yəni, burada biraz nüanslar olacaq, onlara da diqqətlə baxmaq lazımdır. Məlim, bunlar əla, bunları mən harada işləyib praktik edə bilərəm? Baxın, ibtidai sinif müəllimləri üçün bugünə qədər düşüb və bundan sonra düşə biləcək bütün sual tiplərimiz bizim Riyaziyyat Məsələlər kitabımızda var. Bu kitabı, Riyaziyyat Məsələlər kitabımızı görürsünüz. Baxın, əlimlə göstərim sizə burada, Riyaziyyat Məsələlər kitabı. Burada demək olar ki, bu tiplərə aid çoxlu sual tipləri var. Burada onun qaydalarıdır, hansıları necə işləmək lazımdır filan da, hamısı burada izah olunur. Burada isə bütün məsələ tiplərindən geniş şəkildə var. Yəni, sizə qəbulda düşüb, düşə biləcək, miqdə, sertifikasiyada, hər tip demək olar ki, məsələmiz burada yer almışdır. Baxın, bu tiplərin hamısının qaydası var. Hamısının qaydası var, sadə qaydası var. Sadəcə yaxşı-yaxşı işləmək lazımdır. Bu qaydadan özünüzə bir belə deyək ki, qayda dəftərinizə yaza bilərsiniz və sizin üçün daha faydalı olacağını düşünürəm. Sağ olun, salamat.